Mənim oğlum 2012-ci il, İsmail Fatıməci, Safsir Xorazım deyilməz. Mən 2020-ci ildən bir an 3 il yaparab getdi. Toşkirtdən qəqimatologiyada liçin alamız. Mənə 3 ildən bir an alıbkən liçin yələr, umuma fayda bulmayabdı. Oşun ya doktorla bilən gəpləşsək, Türkiyədə davası bar deyişdi. Oğru Türkiyəyə başqa analiz kıldırıb. O şey orada davası bar deyişdi. Avaram bar Allah kala versesiyle sababçı bulub. Şu balaman dertlərgə dava tapılıb. Laim xatardan kəm bulmasın demən. Daim avaram bar hiç kim Allah'ın farzandırına intiham kılmasın ikən. Bəl ona yaratmasın ikən. Ona gecü deyəm kıyım bular ikən. Mənə balası oğru dursa kuludan hiç iş kiməsə yordan verir. Özüm hiç qeyrdə işləmiyim mən. Yalqız onamam. Bolam təşəbbürlüyə kit olmayman, tüzətdən qon kitib qoladı burnudan. Ağzıdan qon kitgən pətin için ona güncə toxtamıydı. Uşan cüzün hiç qeyrdə işli olmayman. Əgər kullarına giysə, yordan birsələrin gəlizə, bolam Allah qala birsəsilə səbəbçi bulub, şu bolamın abarıb dərtlər gədə o tapılsa, xat oradan kəm olmasa, mənə 3 ildən bir yan məktəb gəbar mıydı? Mənəm qaçan tüzəlb məktəb ki, borsan dedi. Xuda xoqləsə, şü silə səbəb ki, bulub şü bora canımın dərdlər gəl, şifa tapılsa mənə. Türkiyə qob bitəməndir, niyə qıtırb mən qazı? Xularinlə iki güncə yordan bir sələri yedir, şü boramayam. O borsan, o şəolər gə, dağlatsan, gözüm gə tutgə, oğlum, ilayım. Hiç kim fərsən tikəsəl bulmasın ikən, Allahım. Hiç kim özüdən özgəgə muhtaç kılmasın. Bəncə onları soğusun. Bir fakat dinlisle de kendini tutamam.